Monsieur Nikolyan, bonjour, merci beaucoup d'avoir accepté notre invitation. Davetimizi kabul ettiniz. Size teşekkür ederim. Bonjour, merhaba, çok teşekkür. Et bonjour. Salamlar olsun ağamıza. Merci beaucoup. Merci Léo. Donc au début du programme, je viens de dire que on a joué un jeu très laid contre l'Azerbaïdjan. Çirkin oyun oynanıp Azerbaycan'a karşı. Plus tu en avant dans la frontière entre l'Azerbaïdjan et l'Arménie. Azerbaycan'la Ermenistan sarhattında baş verip kamyon on disait que yük maşınlarından ibaret bir karavan vardı ve deyirdiler ki bu karavan humanitar yardımdır ve Qarabağda yaşayan Ermeniler için nəzərdə tutulmuştur. Programdan önce sizinle tanıştığımız zaman bize dediniz ki bu yük maşınları zannimce boş idi. Elə deyil, cənab Nikolyan. Maintenant, je voudrais, indi ise, je pense que nos téléspectateurs ils veulent aussi avoir la réelle information, həqiqi məlumatı istərdilər bilmək. Sizin dilinizdə les américains Amerikalılar belə bir söz deyir. Həqiqət söylənilməlidir. Başqa bir Fransada söz də vardır ki, alors bien sûr, nous connaissons tous Anne Hidalgo, la maire de Paris. Paris meri Anne Hidalgo deyir ki, Paris dünyanın en güzel şehridir, sosyalistdir xanım ve mövqe tuttu. Bu mövqe de Ermeni sosyalistlerin tərəfini tutturdu. Ama çoxdan olmuştur bu. Bu nasyonal sosyalistlerdir, milliyetçi sosyalistlerdir. Bu da siyasi, daxili siyasetdir Fransa'da. Burada bir icma var Fransızla, Fransızla Ermeni icması var. Onlar ses verir. Bir neçə ay bundan öncə Laçın dəhlizi məsələsi və belə bir problem qaldırılmışdı. Heç bir şey tapa bilmədi və xanım Anne Hidalgo keçən il Ermənistana səfər etdi və Nikol Paşinyanla görüşmək istədi, amma Paşinyan onunla görüşməyi rədd etdi. Çünki Ermənistanda o qadağandır onun gəlməsi. De l'agression de Nicole Paşinyan quand il était à Paris. Çünkü Paris'te olanda Nicole Paşinyan'a karşı agresiya hayata geçirilmişti. On va dire que Anne Hidalgo a été l'idiot utile axmaqcasına istifadə edilmişdir Ermənistan hakimiyyəti, hökuməti tərəfindən. Bir neçə liderlə, Erməni icması bir neçə lideri ilə Ermənistana gəlmişdir. Və bir çox başqa şəxsiyyətlər də onları müşayiət edildi. Çünki burada kommunikasiya propagandasından başqa bir şey deyildi bu. Bundan əlavə Spica'dan siz bəhs etdiniz, Spica markasından. Bu şirkətə aiddir bu yük maşınları. Çünki o maşınlar da dediyim kimi baş idi, sadəcə bu kommunikasiyadan başqa bir şey deyildi. Çünkü Laçın koridoru, cənab Nikolyan, cənab Nikolyan, bu cümləni yenidən təkrar edə bilərsiniz, demək istəyirsiniz ki, bu yük maşınları boş idi. Bəli, onlar yük idi, onların içində heç bir şey yox idi, sadəcə bu kommunikasiya propagandasından başqa bir şey deyildi. Çünki onu bilirdilər ki, Laçın koridoru ilə girə bilməyəcəkdirlər. Çünki mən o zaman oralara getmişdim, amma bu yük maşınlarından birində bir neçə yük vardı. Çünki orada bir də aparaturalarda söhbət gedirdi, orada kameralar üçün, video çəkmək üçün də. Çünki mən bunları gördüm. Orada uşaq bezləri var idi. Et puis la compagnie çünkü bundan əlavə dronlar da vardı ve keçmiş ambarlardan götürülmüştü. Ama xanım Hidalgo, donc la maire de la ville de Paris, Paris meri, elle était dans la frontière entre l'Azerbaïdjan et l'Arménie.
Donc elle s'embrassait avec donc les Arméniens là-bas. Elmanlarla öpüşüp görüşürdü. Surtout donc les diaspora, représentants de diaspora arménien, en disant que il y a une famine. Ki dediler ki Qarabağda açlık hüküm sürür. Öyle değil mi? S'il y avait la famine, eğer Ermenistan orada açlık vardısa niye o zaman bu reklamı edirlər? Mantığı anlamaya çalışıram. Eğer yük maşınları boş idisa. Le camion vite à Karabakh, pourquoi? Niye oraya gönderilirdi bu yük maşını? Ou bien c'était un show. C'était absolument un show. Bəli, bu şovdan başqa bir şey deyil. Çünkü bilirdi ki Azərbaycan hökumət orqanları onların heç bir zaman bu bir neçə yük maşını belə olsa o dediyim yerdən keçməsinə icazə verməyəcəklər. Yəni demək istəyirsiniz ki, Paris meri manipulyasiya edildi və dünya ictimaiyyətinə, beynəlxalq təşkilatları və digər orqanları bu yük maşınları şovsundan istifadə edərək manipulyasiya edildi. Daxili siyasəti üçün manipulyasiya edildi. Bu daha çox erməni lobbisi üçün nəzərdə tutulmuş kommunikasiya idi. Çünki Fransada Qarabağla bağlı çox məlumat yoxdur. Amma buna baxmayaraq, bəli, bu həqiqətən də bir show idi və Anne Hidalgo bilirdi ki, bu yük maşınlarının Laçın dəhlizindən keçə bilməyəcəyini çox yaxşı bilirdi. Çünki yük maşınlarının birində təbii ki, yüklər var idi. Bu da kuşkülotun açılması zamanı olmuşdu. Və burada vaxtı keçmiş yüklər vardı. Və bir neçə gündəlik istifadə üçün yüklər vardı. Amma biz də ağılsız deyilik. Bəli. La femme la plus détestée en France. Fransa'da en çok nefret edilen kadındır. Elle est détestée en France et voyez la politique qu'elle mène. Ve görürsünüz hansı siyaseti hayata geçirir. J'ai eu la possibilité de lui dire en personne. Oui, et à cause de ça, je voudrais que donc notre régisseur, siz gösterin o video var idi Nikolyan'la incident yaşanmıştı Paris Meyri arasında. Lütfen o görüntünü verin. Orada ne deyirdi? De Paris, on a mis deux siècles à faire de Paris la plus belle ville du monde. En deux mandats, vous en avez fait la poubelle du monde. C'est un scandale. C'est ma liberté d'expression. Bəli, burada əziz tamaşaçılar, yani Leo Nikolyan deyir ki, siz Fransanın utancısınız, Paris'in utancısınız. İki əsrdən bəri gözəlləşmiş bir Paris şəhərini, dünyanın ən gözəl şəhərlərindən biri olan Paris şəhərini xanım merə deyirsiniz. Deyir ki, siz iki dəfə seçildiyiniz müddətdə, üzr istəyirəm ifadəmə görə, zibil qutularına çevirmişsiniz də. Reza bəy elə dedi də. Belə bir, yəni ona söyləyir və onu da sözün də necə deyirlər, doğrusunu söylədiyinə görə dünyanın ən demokrat adamlarından biri özünə hesab edən xanım Hidalgo nədənsə Leo Nikolyanı oradan qovmaq istəyir. A cause de ça, je voudrais bien alors poser la question à monsieur Nikolyan, très bref s'il vous plaît parce que nous avons peu de temps. Qu'est-ce qui s'est passé là-bas? Ne baş vermişti orada canım Nikolyan, mən eşitirsiniz. Donc nous avons vu que vous avez été agressé, sizə qarşı bilmirəm orada bəzi insanlar vardı, sizə hücum həmlələr ediblər. Xanım Merin ətrafında Fransa hakimiyyət orqanları sizi müdafiə etdimi bu agressiyadan sonra? Və ils étaient très agressifs à l'égard. Niyə agressiv idilər sizə qarşı? Bunu bilmək istərdik. Bilmek lazım. Bəli, agresiya məruz qaldı. 2014-cü ildən bəri münaqişədəyəm onlarla. Və burada dağıdıcı bir siyasət var Paris tərəfində. Münaqişə olduğuna görə Et comme j'habite là-bas et que mes amis afghans, je les aide
J'aide même des Azerbaycanais, quelle que soit hatta la nationalité des yani, gens qui sont en misère et en détresse. Or, ve Azerbaycan olsun, Ermeniler olsun, herkes çetin vaziyette yaşayabilir. Ah, bah oui, c'est inacceptable. Ve deyirler ki, yok bu kabul edilmez orada insanlar. Acınır hanım İdolgo özü gördü. Sizin milyarlarla avroluk bütçeniz var. Ben orada olmuşam. Siz Fransa'nın Paris'in meyvesiniz. La sécurité m'a éloigné. Ama təhlükəsizlik məsələləri də var və mənə qarşı məhkəməyə müraciət etdi. Bu da ifadə azadlığı ilə bağlı idi. Yəni görürsünüz nələr baş verir. Təşəkkür edirəm. Bu patientez s'il vous plaît, si nous aurons le temps, je vous donnerai redonner la parole. D'accord? Sağ olun. Reza bəy, burada bax sizdən də yəni soruşmaq istəyirəm. İndi bir də La Gazette Fransa'da məşhur bir yəni yerli qəzet var. La Gazette adında görüntü də verir. Məşhur bir yazı çıxmışdı, məqalə çıxmışdı əziz tamaşaçılar orada. Yəni göstərir ki, Azərbaycan və Fransa ümumi yəni cəhətləri olsa da, kəsişmə nöqtələri olsa da, amma bir-birlərinə qarşı yəni, xoş münasibət sərgiləmirlər də. Bir-birlərini inkar edirlər, ignor edirlər. La faute à qui, günah kimdədir? Orada açıq-aşkar yazılıb ki, o politisyen français qui instrumentalise à leur profit une propagande anti-azerbaycanaise. Pourtant, l'Azerbaycan reste un pays profondément francophile. Yəni, Azərbaycanda Fransaya yaxşı münasibət olmasına rəğmən, Fransız siyasətçiləri yəni bu məsələni məsələdən anti-Azərbaycan propagandası aparmaq üçün istifadə etdiklərinə görə Reza bəy bildirir ki, yəni belə bir vəziyyət yaranıb. İndi həmin siyasətçilərdən biri də An İdalgo'dur. Buyurun Reza bəy, siz danışın. Nə deyərdiniz? Bax bu belə bir vəziyyətdə. Açıq deyir ki, yəni orada bir oyun oynanılıb. Düz. Buyurun. Elə bu qəzetdə də məndən də intervyu almışdılar ki, sözlərimi yazıbdı orada. Əslində, mən necə orada yazıbdı və bilirəm ki, Fransa ilə Azərbaycan çox qədimlərdən, əski vaxtlərdən gözəl rabitələri olubdı və Azərbaycanlılar da hamısı necə, özünüz bilirsiniz, Fransanı çox istəyirlər. Amma şəkildən də görünür də, Natavanla Aleksandr Düman. Dəqiq, o vaxtdan da vardı, bəli, bəli, Natavan. Amma əslində demək olar ki, iki məsələ vardı Fransada. Biri bu siyasətçilərdilər, yəni deputatlarla, senatorda, bunların hər əsində iki dənə bir qrup vardılar. Bunlar çox erməni pərəstdilər, həm parlamentda, məclisdə və həm də senada. Bu iki qrupdular ki, bütün bu planları zədi onlar yayırlar. Bir də Prezident Macronun özü də və ailəsi də, onlar da çox bu məsələyə qarşılar. Əslində, amma hesab eləyəndə, bilirsiniz, 800 min nəfər ki, indi 800 minə yaxındır, dəqiq bilinmir də, erməni orada vardı. Bunlar 800 min dənədən da çox bunlar nə deyirlər? İvot Səs verirlər. Səs verirlər, səs verirlər və Fransada da bir məsələ, bütün o deputatlardır, senatorlar. Mən şəxsən onların neçəsi ilə tanışam və söhbət də eləmişəm ki, siz niyə bu işi görürsünüz? Biri mənə dəqiq deyir ki, biz bilirsiniz də burada, mən sizin sözünüzü burada çıxatsam, məni işdən çıxardacaqlar ki, çünki mənə səs verənlər hamısı ermənilərdilər. Belə bir zəddə var. 800 min erməni Reza bəy, yəni o məncə bəhanədir. Bax, bilirsiniz nə? 863 milyon bir ölkədir. 800 min erməninin hamısı səs vermək hüquna malik deyil. Onlar fəqət 100 min olsun, 200 min olsun, yarısı olsun. 63 milyon içində bu ciddi deyil ki, amma burada oynanan başqa böyük oyunlar var. Paris meri gəlir, sərhəddə boş kamyonları gətirir, Azərbaycanı ittiham edir, dünya ictimaiyyətini IQ salır. Məsələnin mahiyyəti nədir Reza bəy? Bundan söhbət gedir. Burada oynanılan bir çirkin oyun var. Onu bilmək istəyirik. Əslində demək olar ki, oca ki, mən bilirəm, Fransanın demək olar bütün politiki, siyasəti ermənilərə tərəfdirlər ki, Qafqazda özlərini saxlasınlar, yəni qərbi çəkib burada və Qafqazı öz əllərinə saxlasınlar və Rusiyanı buradan
çıxarda bilsinler. Buna görə də çox erməni məsələsi, yəni o Ermənistan olaraq o ayaq demək olar ki, ayaqların orada qoymağa, Qafqaza qoymağa o ona görə bu məsələni bunlar aparırlar. Bəli, Yaşar müəllim, bax sizin də siz də Almaniyada yaşayırsınız. Əlbəttə sizin yəni istiqamətləriniz falan bunlar məlumdur bizim millətimizin fəxrisiz. Gerçəkdən böyük alim olaraq. Bax, burada Avropadasınız da, görürsünüz bu gedən prosesləri. Bu cür iyrəncliyi, yəni bilirsiniz də bu bir il təxminən öncə hansı bir hayküy kampaniyaları başlamışdılar ki, ay Azərbaycan Qarabağda belə elədi, elə elədi, acından öldü ermənilər, oldu. Biz onlara yardım aparmaq istəyir, Azərbaycan buraxmır. Erməni əsilli fransız jurnalist deyir ki, yalan deyirdilər, boş idi içərilər onda, onun bütün o kamyonların. Hə, nədir bu oynanan oyunun mahiyyəti? Yəni, Rıza bəy deyir, erməni lobbisinin təsirləri var. Amma mən deyirəm ki, bu, bəli, var təsirlər, amma bu böyük oyunun çox xırda bir detalıdır. O böyük oyun nədir? Nə inəmək istəyirlər? Rıza bəy deyir, Ermənistandan Rusiyanı sıxışdırıb çıxarmaq istəyirlər. Mən də elə görürəm, əziz Elnar bəy, ilk öncə icazə versəydiniz, Almaniyada yaşayan soydaşlarımız adından biz ilə yeni başlamışıq. 2024-cü il münasibəti ilə bütün həmvətənlərimizi, dünyada yaşayan 50 milyonluq azərbaycanlıları yeni 2024-cü il münasibəti ilə təbrik edək. Əlbəttə ki, Azərbaycan 2020-ci ildə olan 2-ci Qarabağ savaşının nəticəsi olaraq bir qalib ölkə olaraq və 2023-cü ilin sentyabrında bir günlük, hətta bir gündə çəkmədi 23 saatlıq antiterror əməliyyatı nəticəsində beynəlxalq qanunlara uyğun olaraq özünün ərazi bütövlüyünü bərpa etdi. Və biz son 200 ilin nəticəsi olaraq bunu bir azərbaycanlı kimi deyirik, tariximizdə bir həqiqətən qürur duyacaq bir addıma, bir nailiyyətə çatdıq və bu nailiyyəti, bu uğuru əlbəttə ki, həzm etməyə bacarmayan ölkələr var, qurumlar var və görünür ki, bunlardan biri də Fransa hökumətidir. Bunu biz gizlətmədən deməliyik. Əlbəttə, erməni faktoru, erməni diasporasının deyək ki, Fransada az da olsa müəyyən gücü var, ancaq mən də sizin kimi eyni fikirdəyəm ki, burada daha ilk baxışdan gözə görünməyən əlamətlər var ki, hansı ki onları nəzərə almaq lazımdır. Mənim nöqtəyi nəzərimdən o əlamətlər hansılardır? Bilirsiniz, Avropa İttifaqı, xüsusilə Fransa, siz bilirsiniz, Minsk qrupu deyilən bir qurum var idi, bunlar Qarabağ münaqişəsinin uzun illər güya ki, tənzimləməsi ilə məşğul edirlər, ancaq əslində sonradan məlum oldu ki, bunlar Qarabağ münaqişəsinin status quo-nun saxlanması ilə uzun illər çalışdılar ki, status quo saxlanılsın. Ancaq Azərbaycan ordusunun və Azərbaycan xalqının, Azərbaycan Ali Baş Komandanın iradəsi əsasında biz Azərbaycan Respublikası olaraq beynəlxalq hüquq normalarına uyğun olaraq Azərbaycan Respublikasının ərazi bütövlüyünü bərpa elədik. Və Qafqazda əgər son 200 ilin tarixinə baxsaq, marağı olan dövlətlərin vektorial güc balansları dəyişmək üzrədir. Xüsusilə Azərbaycanın qardaş Türkiyə ilə ittifaqı, əgər belə demək olarsa, müttəfiqliyi, bir çox sahələrdə olan müttəfiqliyi, bu digər güc mərkəzlərinin, o cümlədən görünür ki, Fransanın və Fransa hökumətinin müəyyən mənada qıcıqlanmasına səbəb olur. Ancaq onlar bir şeyə arxayın olmalıdırlar ki, Azərbaycan xalqının iradəsi nəticəsində Azərbaycanın taliyyə çox etibarlı əllərdədir və biz almanlarda çox yaxşı bir atalar sözü var, deyir, həyatda uğurlu olmaq istəyirsənsə, daim çalışasan, öz yolu gedəsən. Çünki insan və yaxud qurum və yaxud cəmiyyət öz yolunu gedəndə ona kiminsə ötməsi şansı yoxdur. Bu baxımdan da Azərbaycan Respublikası, mən heç şişirmədən deyərdim ki, həqiqətən bir xaricdə yaşayan azərbaycanlı kimi mən bunu deyirəm, biz kənardan öz vətənimizə baxanda qürur ilə deyirik ki, məhz ərazi bütövlüyünün bərpası, Azərbaycanda baxırsınız texnologiya baxımından yaşıl enerji texnologiyalarının öncül plana çəkilməsi, siz bilirsiniz, cənab prezidentin sərəncamı ilə yaşıl dünya naminə həmrəli il 2024-cü il qeyd olunub və dünya miqyası beynəlxalq COP29 beynəlxalq sammiti konferansı noyabrda Azərbaycanda keçiriləcək. Dediyim kimi, Azərbaycanın bu uğurları güc mərkəzlərində, o cümlədən Fransada
birinci faktor müəyyən qıcıqlanmalar yaradır. İkinci faktor isə məhz Qafqaz regionunda Azərbaycan, digər qonşu respublikalarla birlikdə, Gürcüstanla, Ermənistanla birlikdə ümumi evimiz Qafqaz və onların da ərazi bütövlüyünə hörmət əlaməti olaraq öz siyasətini, öz dəstək xəttini tam şəffaf formada yeritdiyi halda bu qıcıqlanmalar əlbəttə ki, bunda marağı olmayan mərkəzlərin, yəni sizin dediyiniz o həmin mərkəzlərin, xüsusilə Fransanın qeyri-adekvat və mən heç bəlkə də ədalətsizliyə yol vermədən deyərdim ki, çox ədalətsiz bir addımına səbəb olur. Ancaq bu addımların heç bir nəticəsi olmayacaq. Təbii ki, olmayacaq. Yaşar müəllim, baxın. Siz Almaniyada yaşayırsınız, bizlər də indi müəyyən müddət xaricdə çalışmışıq. Beynəlxalq təşkilatlarda da görmüşük. Bütün nə danışırdılar? Bu, belə deyək də, qərb ölkələrinin təmsilçiləri, geniş mənada, həm də, belə deyək, rəsmi mənada təmsilçiləri nə deyirdilər? Ha, Qafqazlardan Rusiya çıxarılmalıdır da, açıq danışaq. Bunun üçün, elə deyilmi Reza bəy, Nasiya, Pralina da yaqvarıyor da. Nə deyirdilər? Yəni, bunun üçün mütləq şəkildə Rusiya dayandırılmalıdır. Bugün də Ukraynada savaşda bu cür danışırlar da, elə deyilmi? İndi mən sual vermək istəyirəm. Rusiya Azərbaycanda mı 80% iqtisadiyyata malikdir? Ermənistanın iqtisadiyyatının 80% Rusiyanın əlindədir. O cümlədən də ODKB-nin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü kimdir? Azərbaycandır yoxsa Ermənistandır? Elə deyilmi? Yevrazisinin üzvü kimdir? Azərbaycanda Ermənistandır. İndi belə bir vəziyyətdə bunların bu cür bəhanə ilə bizim məmləkətimizin üzərinə gəlmələri və nəyəsə nail olmaq cəhətləri absurd və gülünçdür və heç nəyə də nail ola bilməyəcəklər. Yaşar müəllim, Amerikadan da Dövlət Departamenti deyilən bir struktur var. Məmləkətimizi ittiham edir ki, güya Azərbaycanda, indi Anastasiya xanımdan da onu soruşacaq, biz təbii ki, dini etiqad azadlığına qarşı hansısa təsirlər var. Güya burada hansısa, belə deyək də, dinin konfesiyaların təmsilçiləri sıxışdırılırlar, belə ifadələr işlədilir. Və üstəlik də Strasbourg-da bugün yenə də açıqlamasına baxıram. Hesabatında bilirsiniz nə yazır? Yazır ki, Azərbaycan Ermənistana hücum edə bilər. Bütün bu halqanı gözümüzün qabağına gətirib, çirkin oyunun mahiyyətini bilmək istəyirik. Yalan deyil mi bunların hamısı? Mahiyyət, əlbəttə, siz qeyd etdiyiniz kimi bunlar absurd gətirilmiş onların nöqtəyi nəzərindən, bizim nöqtəyimizdən absurd onların nöqtəyi nəzərindən də çox ədalətsiz bir qərarlardır. Mən həyat elə gətirib ki, öz əmək fəaliyyətimlə əlaqədar dünyanın 200 ölkəsindən 120-sində olmuşam. Heç şişirmədən deyərdim və mən bunu bir azərbaycanlı kimi demirəm. Həqiqətən, dünyada xüsusilə dini azlıqlara, o dini tolerantlıq baxımından mən tam səmimi deyirəm bunu, Azərbaycan qədər tolerant bir ölkə görmədim. Mən bunu tam səmimi deyirəm. Biz qayıdaq biraz 30 il öncəyə. Yadınızdasa, həmin o dediyiniz konqresin və departamentin 9-7-ci səhvləmirəmsə nömrəli... Azadlığı müdafiə haqqına 9-7-ci qərarı var idi və o qərar da yadınızdasa hansı bir dövrdə qəbul olundu. Yəni, bu da çox... Ancaq Azərbaycan xalqı və dediyim kimi Azərbaycan hökuməti, Azərbaycan rəhbərliyi buna hazırdır və hazırlığın da əsas səbəbi odur ki, bizim özümüzün dayanıqlı inkişaf strategiyamız var və bu cür bizim uğurlar olduqca, Azərbaycanda olan uğurlar olduqca, həyatda elə insan həyatında da elədir, uğurlar olduqca əlbəttə ona o uğurları görmək istəməyən qüvvələrin təsir dairəsi güclənir və həm insan olaraq, həm dövlətlərin də həyatında eynidir. Belə qərarlara biz hazır olmalıyıq və mən bir daha əminliklə deyirəm ki, yəni xaricdən bir azərbaycanlı olaraq, Azərbaycanın daxilində olan prosesləri görərək deyirəm ki, Azərbaycan xalqının həqiqətən heç bir narahat olmağa əsası yoxdur. Çünki Azərbaycanın dayanıqlı inkişafı, stabil inkişafı etibarlı əllərdədir və nə qədər ki, bu inkişaf öz xətti ilə, bayaq mən almanların məsələni çəkdim, öz yolu ilə gedəcək və uğurlara imza atacaq. Biz COP29-u dediyi, biz yaşıl enerji texnologiyaları strategiyasını dediyi. Ən əsası isə bizim son 200 ildə çox çətinliklə olsa da ən böyük qələbəmiz Azərbaycan ərazi bütövlüyünün bərpa olunması. Bundan sonraki inkişaf strategiyası əlbəttə ki, Azərbaycanın daim uğurları ilə bağlı olacaq. Mən buradan, yəqin ki, onlar da bizim verilişlərə baxırlar. Bizim qonşularımız olan ermənilərə və Ermənistan rəhbərliyinə müraciət etmək istəyirəm ki, bizim ümumi evimiz Qafqaz evidir.
və başqa güc mərkəzlərinin əllərində alətə çevrilməsinlər. Çünki bu alətə çevrilər zaman ilk növbədə bu alətdən erməni xalqı əziyyət çəkir. Bizim Azərbaycan başqa qonş baxmayaraq ki, bizim bütün əhatə olayan torpaqlar bizim keçmiş Azərbaycana aid olan torpaqlardır. Ancaq biz beynəlxalq hüquq normalarını hörmət edən bir ölkə kimi, bir dövlət kimi, bir hökumət kimi, mən hökumət nümayəndəsi deyiləm, bir xalq kimi bütün insanlara, bütün xalqlara özümüzün sülh əlimizi uzadırıq və çox arzu edərdik ki, həmin güc mərkəzləri, istər Avropa İttifaqında yerləşən, xüsusilə Fransa başda olmaqla və Amerika Okean Otayında olan bəzi bizim dostlarımız da bu məsələyə layiqincə yanaşsınlar və nəzərə alsınlar ki, bugünün Azərbaycanı artıq 30 il bundan əvvəl olan Azərbaycan deyil. Bugünün Azərbaycanı güclü, özünün strateji inkişaf xətti olan, strukturlaşmış, həqiqətən bir gözəl bir ölkədir, gözəl bir dövlətdir və bu, Azərbaycan xalqının iradəsini əks etdirən bir ölkədir və dediyim kimi, həmin güc mərkəzləri fikirləşməlidirlər ki, bu ölkə ilə daha yaxşı olar əməkdaşlıq eləsinlər. Çünki o ingilislərin dediyi kimi win-win situation, hər iki tərəfin qarşılıqlı əməkdaşlığı həm onların sakitliyinə səbəb olar, həm də bizim özümüzün Azərbaycanın dayanıqlı strateji inkişaf xəttini əlavə bu cür xoşa gəlməz hallara vaxt itirmədən və enerji itirmədən davam etdirməyimizə kömək olar. Bəli, amma o win-win situation dediyiniz, yəni qazan-qazan prinsipi deyilən məsələdə, Yaşar müəllim, əlbəttə biz bunu hər zaman səsləndirmişik. Yəni, hər zaman, ancaq Azərbaycan ilə o baxımdan öz yolunu gedir, biz bu yolu davam elətdirməliyik. Amma belə olan halda Parisin meri, çıxıb terrorçuları, fotonu bir zəhmət olmasa foto var. Elnar bəy, çox özür istəyirəm. Mən başqa bir məsələ də var. Deyir, bizim hədəflərimiz var da, biz hər hədəf başına çatanda belə şeylərə vaxt ayırsaq, onda bizim hədəfə çatmaq vaxtımız enerjimiz yetəcək. Və mən yenə də həqiqətən deyirəm ki, bu məsələlər əlbəttə ki, bizim enerji məclisinin buna sərf olmasına səbəb olur, ancaq bunlar heç bir əhəmiyyət yox. Biz, Yaşar müəllim, ədalətsizlik varsa məmləkətimizə qarşı və bunun səbəblərini millətimizə deməliyik. Səbəbləri bizim uğurlarımız. Çünki o qədər manipulativ yanaşmalar var ki, onlardan biri, indi o fotonu da tapsaydı rejissorumuz, göstərərdik onu da. Anastasiya xanım, Qasudarsın Departament Sırşa, Firqayədüşlu, Azərbaycani, Üşümləyətsə prava, Azərbaycanda, Bəzi hüquqlar tanır, qeyri-müsəlmanların hüquqları belədirmi? Çox gözəl sualdır. Əgər bu sualı siz verirsiniz ki, Azərbaycanın etnik rus vətəndaş kimi bilirsiniz ki, mənim cavabın olacağını bilirsiniz. Biraz geriyə dönmək istərdim və həmkarlarımı dediklərin haqqında danışmaq istərdim. Hər zaman maraqlı olub, əsas sualı anlamaq lazımdır. Kim istifadə edir? Erməni lobbisi, erməni pərəst liderlərimi manipulyasiya edir, yoxsa bəzi ölkələrin siyasətçiləri erməni lobbisini, yaxud bütün Ermənistanı öz maraqları üçün istifadə edir. Amma biz hal-hazırda Cənubi Qafqaz regionundan danışırıq. Praktiki olaraq heç bir zaman onlar arzu edilən məqsədə çata bilmirlər. Çünki Azərbaycan 30 il müddətində 20% ərazisi işğal edilmişdi. Artıq biz zəfər çalmış ölkəyik, xalqıq və İctimaiyyət bu erməni pərəst fəaliyyət göstərən insanlar nə etsələr də istədikləri nəticəyə çata bilməyəcək. Çünki Azərbaycan inkişaf etməyə davam edir. Azərbaycanlılar həm Avropada, Asiyada, Mərkəzi Asiyada və digər regionlardakı ölkələrindən əlaqələri gözəl şəkildə qurmaq istəyirlər. Çünki bizim tərəfdaş olmaq istəyirlər. Çünki niyə buna nail ola bilmir onlar? Çünki elə bir vəziyyət yarana bilər ki, konsensus əldə edə bilərik. Bəli, Fransada... Xərç edirəm biraz...
Baxın, bu şəkildə mərkəzdə xanım merdir. Paris şəhərinin. Bu erməni xalqına lazımdırmı? Ermənilərə lazımdır. Və yanında kim var? Separatistlər var yanında. Və bu xanım da mətbuat konferansı keçirərək orada bəyan edib ki, bunlar siyasi məhbuslardır. O xanım bunu deyib. Baxın, bu erməni xalqına lazımdırmı? Sadə erməniyə, harada Ermənistan da Yerevan'da yaşayan bir Ermeniye bu lazımdır mı ki separatistler Fransa resmi Paris'le Fransa ile görüşsün şekil çektirsin. Tabii ki bunlar artık yeni il müddetinde yeni il qeyd edirlər belə. Bunlar onu edə bilər mi? Bu Ermeni sadə Ermeni xalqına lazımdır. Bu kimə lazım ümumilikdə? Bu Fransız ictimaiyyətinə bəzilərinə lazımdır. Çünki onlar maraqlarının irəli çəkmək üçün, Cənubi Qafqazda irəliləmək üçün onların ehtiyacı var. Təbii ki, burada dedilər ki, Rusiya Federasiyasının olması da onları narahat edir, amma onların da öz maraqları var. Biz bunu da qəbul etməliyik. Dəfələrlə bundan bəhs etmişik. Çünki Fransanın Afrika qitəsində vəziyyətinin, gücünün azalması olduğu üçün başqa yerlərdə də öz mövqelərini möhkəmləndirmək lazımdır. Niyə də bu region Cənubi Qafqaz olmasın və yeganə varianta Ermənistandır. Bunu Gürcüstan və Azərbaycanla etmək olar mı? Xeyr, olmaz. Bunu sadəcə Ermənistan vasitəsilə etmək olar. Çünki bildiyiniz kimi Ermənistanda da hər zaman onlar dedikləri kimi qərb dövlətlərinin bəzi şəxsiyyətlərinin yanında müdafiə edilmək istəyirlər. Bu da erməni lobbisi vasitəsilə həyata keçirirlər. Siz başa düşdünüz yəni. Bilirsiniz, maraqlı olanlardır. Keçən ay mən Parisdə idim. Hansı skandal yaradılmışdır bütün dünyada? Xatırlayıram mən də bunu. Və deyirdilər ki, bütün yük maşınları da boş şeydir. Bunu necə başa düşmək olar? Maraqlı olan bilirsiniz nədir? Fransa vətəndaşları, Paris sakinləri, çünki erməni pərəst olmayan, ermənilərin tələsinə düşməyən insanlardır. Mən hətta bir əsəb gördüm, nifrət gördüm, qəzəb gördüm. Çünki bu qəzəb erməni pərəst fransız həmkar rəhbərlərə ünvanlanırdı. Çünki biz hər hansı bir şəkildə Ermənistanı müdafiə etməyə çalışırıq. Sadəcə ölkənin inkişafı üçün yox, Azərbaycana qarşı müdafiə edir. Budur onlar özlərindən çıxardan. Çünki Azərbaycana fobiya, İslamofobiya var. Bəli, bəli, Fransiyada da bu geniş şəkildə yayılmışdır. Artıq ilk deyil bu, bilirsiniz. Milliyyətçilik əsasları 2020-ci ildən başlamayıb bu, əvvəllər də bu olmuşdur. Amma hal-hazırda Amerikadan danışanda, regiondakı inteqrasiyadan, reinteqrasiya prosesindən danışandan, bəzi siyasi liderlər Ermənistan Azərbaycana qarşı qızışdırmağa çağırırlar və Amerika Birləşmiş Ştatlarının da dövlət katibi Antony Blinken də bunu deyirdi və deyirdi ki, bu söz dırnaqarası siyahıya əlavə edilib Azərbaycan orada dini etiqad hüquqları tapdanır və s. məsələlərdən danışırdı. Hansı rəsmi sənədlərdən, məlumatlardan istifadə edərək bu siyahını hazırlayırlar onlar? Hansı etnik qruplar Azərbaycanda sorğulayırlar onlar? O zaman sizdən soruşaq. Onlar, belə deyək, Azərbaycandakı ruslara müraciət ediblərmi? Xeyr. Yeri gəlmişkən, Azərbaycandakı ruslar 120 min insandır ki, və bu da Cənubi Qafqazdakı ən böyük icmalardan, ən böyük icma sayılır. Və dövlət departament tərəfindən bizim ictimaiyyətə, cəmiyyətə, yəni müraciət edilmir, qətiyyən edilməyib. Amma hardan alırlar bu cür dırnaqarası fake məlumatları? Çünki bu cür yanlış məlumatlar çoxdur. İstər Amerika Birləşmiş Ştatlarında olsun, istər Fransada olsun, ermənipərəst mətbuatın nəzarəti altında olan məlumatlar qətiyyən reallığa uyğun olmur. Buna görə də sadə fransız qəzet jurnal aldığı zaman, televizora açdığı zaman ona hər iki tərəfin məlumatlarını açıq şəkildə, səmimi şəkildə göstərmirlər. Orada demirlər ki, bu mətbuatda Azərbaycandakı vəziyyətdən işğaldan azad edilmiş regiondakı vəziyyətdən danışmırlar. Buradakı sıfırdan başladığımızı neçə məscid burada darmadağın edilir. Bundan danışmırlar. Burada
zihni etiqat hüquqlarının tapdanmasından vesaire danışdığı zaman bunu demek lazım ki ehramlar Azərbaycan torpağında erməni işğalı zamanında bəzi Xocavənddəki kilisə Talış Tərtər rayonunda mən sadəcə mən orada olmamışam digər insanlar da beynəlxalq jurnalistlər də orada olub və onlar məlumatı öz gözləriylə görmüşdür və bunun haqqında da yazıblar bəli məqalələr çıxıb sadəcə Azərbaycan və rus dillərində olmayıb və burada xıram ehram vardır ki tamamilə darmadağın edilib və onun qarşısında hərbi poligon həyata keçirilib işğal vaxtı və orada bunlar istifadə edilib bizə qarşı. Bilmirəm onu öz imzasını mı atıb, yoxsa başqasına mı yazdırıb? Vəziyyət ondan ibarətdir ki, dini faktor təxminən bir neçə ay bundan öncə Xan kəndində o sözü gedən rejim orada olduğu zaman erməni lobisi nə eləməyə çalışdı? Onlar dini kartdan istifadə etməyə, faktordan istifadə etməyə çalışdılar ki, Xankənddəki örgüyə rus dilli, rus insanlar var, etnik insanlar var, erməni işğalı zamanı və 90-cı illərdə də olub. Belə bir mətbuatda məlumat ortaya çıxdı ki, bizim Azərbaycanda 90-cı illərdən qeydiyyatda olan icmamız dedi ki, orada etnik ruslar orada yaşayırsa, heç olmasa Azərbaycandakı rus icmasının üzvü olsunlar və bizə müraciət etsinlər. Sadəcə bu yenidən bir dini faktordan istifadə edilən bir propaganda idi. Sizə yenidən imkan verirəm ki, siz də ingiliscə danışasınız və cənab Blinkenə müraciət edəsiniz və Amerika Birləşmiş Ştatlarının dövlət departamentinə müraciət edəsiniz. Buyurun. Do they say that your rights? Yes. Yeah. Deyirlər ki, sizin hüquqlarınız tapdanır. Well, what I would like to say to Mr. Blinken, who is sitting now in not in Washington, he has his own trip in the Middle East after visiting Turkey. So, I am ethnically Russian, born in Azerbaijan in Baku, where I have been living for 33 years. Being here, I'm also the first vice chairman of the Russian community in Azerbaijan. And within the last 33 years, I have never seen any violation of the rights of those Russians who are living on the lands of Azerbaijan. When you're saying about the rights of ethnic minorities in other countries, especially in my country, in Azerbaijan, you yourself, first of all, should investigate the situation in Azerbaijan by communicating with the people who are living here and not referring to the documents and papers put on your table. Yeah. If you would like to know more, you can send your request to the Russian community of Azerbaijan, the biggest one in the South Caucasus, because we count the number 120,000 people living here in Azerbaijan, and we can provide you more detailed information about the rights of ethnic groups in Azerbaijan. Yeah, thank you. Bu Anastasiya xanım, tərcümə edim ki, tamaşaçılarımız üçün bildirdi ki, yəni qısa olaraq onu dedi ki, bizim hansı hüquq pozulmuş hüquqlarımızdan siz danışırsınız? Ümumiyyətlə, siz bizdən soruşmuşsunuzmu? Azərbaycanda 120 minlik rus icması yaşayır. Biz ən böyük icmayıq Azərbaycanda. Yəni, bizdən bu barədə ümumiyyətlə belə hesabatlar hazırlananda investigate, yəni bunun bir tədqiqatı aparılır, öyrənilir, real vəziyyət nədir? Siz bizdən soruşmadan necə bizim adımızdan belə hesabatlar hazırlayırsınız da? Bildirdi Anastasiya xanım. Buyurun Reza bəy. Bilirsiniz, bu məsələni mən gördüm ki, Blinken belə dedi. Çox şok oldu mənə. Çünki 2013-də mən bir il Azərbaycanda bütün elə bu tolerans məsələsini şəkil çəkdim. 43 il ki, mən bütün bu müharibələri görmüşəm. Azərbaycan kimi tolerant ölkə yoxdur bu din məsələsində. Kitab da mən hazırlamışam. Sərgilərimdə hamısında olubdur, görsədirəm. Hətta hər dəfə konferanslarımda ki, baxın, görün, bir dənə Azərbaycan ki, əslidə müsülman məmləkətdir, amma yəhududur, xristiyandır, başqa millətlər, şiə, sünni, bunlar hamısı bir-birinə rahat yaşayırlar və bu məndə fəktlər vardı, kitabım vardı ki, özü də bütün bu ölkələri mən görmüşəm, çəkmişəm ki, nə qədər din adında bu təzikat vardı o birisi məmləkətlərdə. Amma bir dənə burada vardı ki,
azadlıq vardı bu din məsələsində. Ona görə çox şok məsələdir. Və mən yəqinəm ki... Soruşmayıblar, nümayəndə buradadır. Yəqinəm ki, Azərbaycan həm bütün elə bu etniklər ki, vardılar. Buna çox gözəl cavab verə bilərlər. Mənim şəkillərim də vardı, hamısı, bir-bir hamısını göstərə bilirəm ki, bu mövzu yalan mövzudur. Bəli. Yaşar, mən proqramımızın da tam sonuna yaxınlaşmışıq. Mən elə fürsət olmuşkən bu məsələni mütləq sizdən də soruşmalıyam. Əslində, qısa da olsa bu barədə danışdınız. COP29 bizim məmləkətimizdə olacaq gələn il. Daha bu il daha doğrusu. Artıq yeni ilə başlamışıq. Və bu Azərbaycan üçün nə deməkdir? Yəni, bizim beynəlxalq nüfuzumuz nöqtəyi nəzərdən bilirsiniz ki, bugün dövlətimizin strategiyası nədir? Yəni, yaşıl enerji məsələsi xüsusilə də azad olunmuş ərazilərimizdə, Naxçıvanda, bütün ölkə üzrə prioritetlərimizdən birinə çevrilir. Mən çox danışmaq istəmirəm, siz ən böyük mütəxəssislərdən birisiniz. Ona görə sözü sizə verirəm. Buyurun. Evet, çox sağ olun. Dediyim kimi, Yaşıl Dünya naminə həmrəli ili 2024-cü il, yəni bu il elan olunub və bu ilin noyabr ayında dünya əhəmiyyətli, demək olar ki, bu sahə üzrə ən böyük summit, konferans Bakıda, Azərbaycanın paytaxtında keçiriləcək və bu həqiqətən bu konferansın və bu summitin əhəmiyyəti nəinki yaşıl enerji sahəsi üçün, ümumiyyətlə, həm sənayesi inkişaf eləmiş ölkələr üçün, həm də inkişaf etməkdə olan ölkələr üçün və bütün dünya ölkələri üçün çox mühüm həmi iqtisadi hadisədir, həm siyasi hadisədir və hep mən şişirmədən deyərdim ki, böyük ictimai hadisədir və bu hadisənin məhz Azərbaycan paytaxtına keçirilməsinin o əhəmiyyəti var ki, dünyanın aparıcı liderləri, aparıcı şirkətlərin rəhbərləri, aparıcı alimlər bu sahədə məhz Bakıda, bizim vətənimizin paytaxtında toplaşacaqlar və növbəti dövr üçün yaşıl enerjisiz bilirsiniz bizim planetimizdə, bizim dünyada, hal-hazırda bütün dünyada ən prioritet məsələlərdən biri enerji məsələlərinin transformasiyası, yəni onların mövcud fosil enerji mənbələrindən bərpa olunan enerji mənbələrinə, günəş enerjisinə, külək enerjisinə və yaşıl hidrogenə çevrilməsi və onların inteqral formada həlli metodu dediyim kimi bütün həm sənayesi inkişaf eləmiş ölkələr qarşısında, həm də inkişaf eləməkdə olan ölkələr qarşısında duran ən ümumi vəzifələrdən biridir. Bu təkcə dediyim kimi iqtisadi və texnoloji vəzifə deyil, bu həm də eyni zamanda siyasi vəzifədir və Azərbaycanın buna ev sahibliyi eləməsi Azərbaycanın böyük uğurudur və bu sahədə Azərbaycanın çünki artıq gözəl nümunələri var. Xanım çox gözəl qeyd elədi, Qarabağda və onun ətrafında işğal olunmuş ərazilərdən, hansı ki bunu Azərbaycan öz ərazi bütövlüyünü bərpa elədi, məhz yaşıl enerji texnologiyalarının nümunəvi formada tətbiqi, buna siz bilirsiniz bizim Azərbaycan Respublikasının dövlət başçısı xüsusi diqqət yetirir və onun nümunəvi formada bir zonal olaraq həlli metodları təkcə Qafqaz regionu üçün deyil, həm də dünya üçün nümunəvi bir rol oynaya bilər və eyni zamanda artıq bilirsiniz, Avropa İttifaqının bir çox aparıcı, xüsusilə Şərqi Avropa ölkələri ilə bağlanmış müqavilələr əsasında Azərbaycan bugün əgər nefti, qazı ixrac edən ölkə kimi tanınırsa, gələcəkdə məhz yaşıl enerji texnologiyaları üzrə yəni bu sahənin artıq inamlı addımını atan bir ölkədir. İlkin hesablamalara görə Azərbaycanda yaşıl enerji potensialı 157 qigavatdır. Bu da həddindən artıq böyük rəqəmdir. Yəni, bu nəinki Azərbaycana, Qafqaza və demək olar ki, Avropanın böyük bir ölkələrinin hamısına bəs edə biləcək səviyyədə enerji mənbəyidir. Rəqəmlərlə nə qədər vəsait deməkdir? Bəli. Rəqəmlərlə nə qədər bugünkü rəqəmlərlə? Rəqəmlərlə, əlbəttə, bunu 100 milyardlarla avro, əgər biz Avropanın məkanında, avro miqyasında ölçülürsə, ancaq bu təkcə ölçüləcək o maliyyə rəqəmlərindən ibarət deyil. Bu həm də texnologiyanın transformasiyasından ibarət. Bu həm də bizim təbiətimizin, insan, biz hamımız, son məqsədimiz insanların rifahının yüksəlilməsi üçün lazım olan addımlardır. Və bu sahədə həqiqətən Azərbaycanın nümunəvi bir önəmli yer tutması xaricdə yaşayan bir azərbaycanlı kimi bizi sevindirir və biz də çalışacaq ki, siz dediniz, mən bu sahədə mütəxəssisəm, həqiqətən uzun illərdir bu sahədə çalışırıq və əgər Azərbaycanın vətənə bu sahədə hər hansı dəstək
lazım olacaqsa, bu lazımdır əlbəttə ki, biz bunu... Bəs o həmin şirkətlər, böyük şirkətlər ki, bugün bu işi aparırlar, onlar bizim addımlarımızı necə qiymətləndirirlər? Yəni, çünki bu, Avropanın faktiki enerji təhlükəsizliyində bir 20-30 ildən sonra ciddi rol oynamaq deməkdir. Mən tam əminəm ki, həmin şirkətlər və onların rəhbər şəxsləri böyük mənada siyasətə də təsir eləmək imkanları var və məhz həmin təsir nəticəsində Avropanın o qeyri-standart və Azərbaycanın əslində elə özlərinin də maraqlarına uyğun olmayan addımlar qəbul edən siyasi rəhbərlərlərini təsir edəcəklər. Çünki bura aiddir dünya miqyaslı gigant şirkətlər, BP, məsəl üçün, Shell və yaxud Siemens və yaxud Siemens Energy. Siz bilirsiniz, Azərbaycanda bərpa olunan enerji texnologiyası əsasində dünyada ən maliyyə cəhətdən güclü maliyyə malik olan Mazdar kimi bir nəhəng şirkət artıq müqavilələr nəinki bağlayıb və eyni zamanda 230 səhvləmirəsi megavat və bitiririk artıq son. Böyük, yəni bu təsir həqiqətən böyük öz nəticəsini göstərəcək və bu işdə Azərbaycana əlbəttə ki, biz uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür etmək istəyirəm Yaşar Musayev və Yaşar müəllim. Almaniyada Azərbaycanlıların Koordinasiya Şurasının İdarə Heyətinin üzvü, həmçinin Nürnbergdəki Mədəniyyət və Təhsil Mərkəzinin sədri Bakı. Reza Deqati, dünya şöhrətli fotoqrafımız, Azərbaycanlı fəxrimiz və Anastasiya Lavrina, Azərbaycanda Rus icmasının sədri müavini, həmçinin Fransadan da erməni əsirli jurnalist Leo Nikolyan bugün proqramımızın qonaqları oldular. Çox sağ olun hər birinizə, təşəkkür etmək istəyirəm. Belə ki, əziz tamaşaçılar, verilişimizi yekunlaşdırırıq. Ona görə də hər dəfə qeyd edəndə ki, bizim siyasətimiz rasional mahiyyətlidir. Yəni, həqiqətdə söykənir, bütün Qafqazın maraqları üçündür. Səs-küy qaldırdılar dünyada, gördünüz erməni jurnalisti nə dedi? Boş yük maşınlarını gətirib sərhəddə yığıb şov düzəldirdilər. Belə şovlar nəticə vermir. Buna görə də Amerika Dövlət Departamenti Azərbaycanı ittiham edirsə, hansısa uydurma məsələlərdə, digərləri bu məsələləri həyata keçirməklə nəyəsə nail olmaq istəyirlərsə, mümkün olmayacaq. Beləliklə, proqramımızı yekunlaşdırırıq. Sağ olun, gəlin görüşlərdə.